Salam aleyküm əziz kanal izləyiciləri. Bugün Qaradağ rayonunun Lökbatan qəsəbəsində çox gözəl bir mənzil nəsli tanış edəcəm. Mənzilə girməzdən əvvəl videonun başlanğıcında mənzilin çöldən görünüşü və həyəti haqqında sizə məlumat vermək istəyirəm. Gördüyünüz kimi bura mənzilin yerləşdiyi məhlədir. Məhlədə hər bir şərait qurulub. Yəni böyüklər üçün, kiçiklər üçün hər bir şərait var. Yeni tikilidir. Lökbatanda Sokarın binaları deyilən yerdədir. Hər kəs tanıyır. Məktəbin, bazarın, ana yolun düz yanında yerləşir. İndi isə keçək evimizə, evi mənzili sizə tanış edeyim. Zəhmət olmasa videonun son dəqiqəsində kimi izləyin. Videonun irəliyən dəqiqələrində ev haqqında bütün məlumatlar veriləcək. Ev əşyalı və əşyasız satılır. Yəni kim istəsə əşyalı da ala bilər, kim istəsə əşyasız da. Evimizə giriş eləyək. Gördüyünüz kimi evə giriş bu hissədəndir. Gördüyünüz kimi ev super təmirlidir. Çox geniş bir dəhlizi var. Bura dəhliz hissəsidir. Evin sənədləri tam qaydasındadır. Qeyd edeyim ki, Sokarın binaları deyilən yeni tikililərdə hamı bilir ki, kommunal xidmətləri çox sərfəlidir. Yəni bu haqda məlumat olanlar bilir. Kommunal xidmətləri çox sərfəlidir. Evin qazı, işığı, suyu, telefon, internet, hər bir şey daimi qaydasındadır. Bura gördüyünüz kimi birinci otaqdır. Yəni koridordan, dəhlizdən girən kimi sol tərəfdə, daha doğrusu sağ tərəfdə ilk otağımızdır. Evin 3 dənə eyvanı var. Birinci eyvana giriş buradandır. Gördüyünüz kimi. Bu məhlənin arxa hissəsidir. Bir daha qeyd edirəm. Ev 3 otaqlıdır, 109 kvadrat metrdir, ikinci mərtəbədə yerləşir. Gördüyünüz kimi uzun, geniş dəhlizi var. Sağ tərəfdə bizi gözəl, belə geniş bir qonaq otağı qarşılayır. Keçək qonaq otağını sizə göstərim. Gördüyünüz kimi qonaq otağı tam təmirli. Gördüyünüz bütün əşyalar qalacaq. Evdə bir-iki əşya istisna olmaqla bütün əşyalar evin üzərində veriləcək. Ev təcili satılır. İrəliyən dəqiqələrdə evin qiymətini qeyd eləyəcəm. Evin qiymətində də razılaşma olacaq. Yəni, simvolik endirim olunacaq. Bir daha sizə qonaq otağını göstərirəm. Çox geniş bir qonaq otağı var. Evin ikinci eyvanı bu hissədəndir. Burada bir baxış eləyək. Gördüyünüz kimi ikinci eyvandır bura. Bir daha qeyd edirəm, bura evin qonaq otağıdır. Çox səliqəli, gözəl, geniş, təmirli bir qonaq otağı var. Ev təcili satılır, əşyalı satılır. Gördüyünüz demək olar ki, bütün əşyalar evin üstündə veriləcək. Zəhmət olmasa kanalımıza abunə olmağı, bizi izləməyi unutmayın. İrəliyən zamanlarda bütün büdcələrə uyğun evlər paylaşılacaq. Davam eləyək, evi sizə tam göstərim. Sağ tərəfdə belə bir yataq otağımız var, çox geniş, gözəl. Otaqda gördüyünüz bütün əşyalar evin üzərində veriləcək. Yəni tam bir hazır ev sizə təhvil olunacaq. Yəni evə gir yaşa. Yəni hər bir şərait qurulub evdə. Gördüyünüz kimi işıqlı, fərah, gözəl, zövqlə işlənmiş bir evdir. Yeni tikilidir. Yəni evin çöldən görünüşündə gördünüz. Sokarın binaları deyilən yer 139 sayılı məktəbin düz yanında yerləşir. Sol tərəfdə sanitar qovşağı yerləşir. Gördüyünüz kimi burada səliqəli, təmiz. Burada hamamdır. Evin sənədlərində heç bir problem yoxdur. Yəni bir daha qeyd edirəm. Ev ikinci mərtəbədə yerləşir. 3 otaqdır. Hər bir şəraiti var.
Məişətə yaxın olan bütün obyektlər, bazar, məktəb, ana yol, hər bir şey evin yanındadır. Yəni bir daha qeyd edirəm, Lökbatanın mərkəzində yerləşir. Yəni Lökbatanın ən yaxşı yerlərindən birindədir. Burada gördüyünüz kimi mətbəxdir. Çox geniş, fərah, işıqlı bir mətbəxi var. Burada da gördüyünüz, demək olar ki, hər şey qalacaq. Nə görürsünüzsə, yəni bir kişi istisna olmalı, hər şey evin üstündə veriləcək. Ev həm əşyalı, həm də əşyasız satılır. Gördüyünüz kimi bu. Burada sol tərəfdə bizim üçüncü eyvanımızdır. Burada giriş eləyək. Gördüyünüz kimi. Evin qiymətini qeyd edirəm. Evin ilkin qiyməti əşyalı 97 min manatdır. Bir daha qeyd edirəm, evin ilkin qiyməti əşyalı 97 min manatdır. Evdə gördüyünüz, yəni bütün nə görürsünüzsə, hər şey evin üzərində veriləcək. İstəyə uyğun olaraq əşyasız da satılır, qiyməti ayrıca danışmaq olar. Zəhmət olması ev haqqında fikri ciddi olanlar qeyd elədiyim nömrələrlə əlaqə saxlasınlar. Bir daha evi sizə göstərirəm. Bura yataq otağı. Nə görürsünüzsə üstündə veriləcək evin. Ev təcili satıldığı üçün dəyərindən ucuz verilir. Yəni bu binada, bu ərazidə yerləşən evlər belə təmiri, əşyalı bu qiymətə deyil. Yəni burada qalanlar, yaşayanlar bilir. Bir daha qeyd edirəm, evin ilkin qiyməti əşyalı, üzərində, bütün əşyalı üzərində verilir 97 min manatdır. Zəhmət olmasa, qeyd etdiyim nömrələrlə ciddi şəxslə əlaqə saxlasınlar. Videonu izlədiyiniz üçün təşəkkür edirəm.